Kimisi kartof taşıyır, kimisi soğan satır, kimisi araba çəkir, kimisi isə kanalizasiya xətlərinin təmizlənməsi ilə məşğuldur. Hamısının da əynində hərbi geyim. Onların hərbiyə məhəbbətini biz qiymətləndiririk. Ancaq onlar bilməlidir ki, bu cür vəziyyətdə geyim artıq hərbiyə hörmətsizlikdir. Elə belə işə geyinməyə çıxdım. İşləyirsinizsə mütləq bu geyimdə olmalısınız. Hə, hava soyuq olanda geyinirəm. Bütün insanlar bilməlidir ki, hərbi geyimi yalnız hərbiçilər geyinə bilər və bu bizim döyüş geyimimizdir. Bazar yox. Bizə olar. Niyə sizə olar? Çünki biz fəhlə adamlarıq. Bizə... Yəni bunu əskər də geyinsin, zabit də geyinsin, fəhlə də geyinsin olar. Bayra çıxanda da yəni soyuq olmasın da. Başa düşürəm. Yəni soyuq üçün çox qalındır, yaxşıdır. İçərisi də istidir, hə? Səhərdən axşama kimi biz bayırda olan adamlarıq. Bizə nə var? Bu dayı isə bazarda araba çəkir. Amma milli ordunun geyimi əynində. Başa düşürük, ölkəmizdə hərbiçilərə o qədər diqqət böyükdür ki, bizim əskərlərimiz hər fəsilə uyğun olaraq geyimlə təmin olunur və dəyişdikləri geyimləri isə növbəti dəfə istifadə etmirlər. Amma bu bizə haqq vermir ki, bolluğu olan hərbi geyimləri bu cür istifadə edək. Ən pisi isə odur ki, hərbi geyimləri bu dayı kimi daimi iş paltarına çevirənlər də var. İş paltarı nə var, yox. İş paltarıdır? Hə. Yəni iş paltarı deyil axı bu, bu hərbi paltardır. Bunu axı bizim ön cəbhədə əskərlərimiz də geyinir. Nə olar ki, bir arabaçı gibi. Bir arabaçı yoldaşım verir. Hə, pəncərə. Onun özünün də vardı bundan. Hə, özünün. O özü də bundan geyinir. Hə. Bax, ən pisi də budur. Kimilərinə doğmaları verir, kimiləri isə mağazadan əldə etdiklərini deyirlər. Məsələ ilə bağlı hərbi mağazalarda bir qədər araşdırma aparmağa çalışırıq. Hansı ki, küçələrdə, bazarlarda yük daşıyanların geydiyi o hərbi geyimlər doğrudanmı bu mağazalardan alınır? Hərbi geyimlərin satışı ilə məşğul olan satıcılar isə bildirir ki, bu cür hərbi geyimlər hər kəsə satılmır. Siravi adam ala bilərmi? Mən məsələn, gəlib sizə yaxınlaşıb bu geyimi ala bilərəm? Yox, hərbi formanı heç kim ala bilməz. Hərbi formanı, hərbi aydınlanma formanı ancaq Vayntrokdan almaq olur. Bəs bazarlarda hərbi geyimdə olanlar bu geyimləri hardan alır? Sualımıza isə müsahibimiz belə cavab verir. Hansısa bir yaxınları əsgərlikdən gəlir, öz təbii ki, öz forması ilə bir yerdə gəlir. Həmin formanı onlar götürürlər, kiməsə hədiyyə kimi verir, elə istifadə edə bilirlər. Müsahibimiz də qeyd edir ki, necə ki polis və digər güc strukturlarında işləyən şəxslərin geyimlərini hər kəs ala bilmədiyi kimi hərbi paltarların da siravi sakinlər tərəfindən alınmasına və geyinilməsinə qadağa qoyulmalıdır. Görünür artıq qanunvericilikdə müəyyən dəyişikliklər etmək zamanı gəlib çatıb. Parlamentdə müəyyən bir müvafiq vaxtda mən məsələni qaldırma fikrindəyəm. Qeyd edək ki, milli ruhlu bu geyimi hər kəs arzu edər. Amma yetər ki, bu döyüş paltarını yerində, zamanında və məkanında geyinək. O zaman daha yaxşı olar. Pərvin İsmailova, Rahib Səfərov, Space.